Ey hayatın gülü bolgan ayal. Şunu bilgin ki, yaxşı xotullar ərlərinin közdürü kişisə uçuq çıray bilən şatlanıdı. Buyurğan işlerini ixlas bilən qılıdı. Ərlər səpərgə çıxsa özünü, yerinin mal dünyasını yaxşı saxlaydı. Özlərini aram və ədəbsizliklərdən pakiz tutudu. Qılğan xizməti bilən ərlərgə minnət qılmaydı. Billə ayət keçiriş mümkün bolğan əhvalda acilişini tələb qılmaydı. Ərlərgə açdağım hazırlaydı, kiyim-keçəklərin yuyudu. Ərlərgə vaqırat sözləməydi, böyünü taşlap çıxıb getməydi. Hətta ata anıları və başqa yaxın qırındaşlarının qışıq barğanda ərlərdən sorab, ruxsat elib barıdı.